Cəlilabadın Qarğılı kəndinin sakinləri şəhid Fərid Teymurovun əziz xatirəsini anmaq üçün bir araya gəliblər. 21 yaşında şəhid olan Fərid bu kənddə böyüyüb boya başa çatıb. Sonra həyatını hərblə bağlayıb. Vətən müharibəsi başlayanda müddətdən artıq həqiqi hərbi xidmətdə idi. Fəxr elədi işinlə. Dedi, ana, o qədər razıyam ki, mən işimlə. Mən elə bir oğlam ki, sənə deyilək Fəridin anası. Vaxt olacaq, sən elin anası olacaqsan. Deyəcəklər elin anası, Fərdin anası gəlir. Heç nə rahat olma, heç mənim haqqımda nə rahat olma. Fərid Teymurov vətən müharibəsinə ilk günlərdən qatılıb, Suqovuşanın işğaldan azad edilməsi uğrunda vuruşub. Bu strateji məntəqənin düşməndən təmizlənməsində onun da xidməti var. Oktyabrın əvvəllərində bu istiqamətdə vacib yüksəkliklərin alınması üçün gedən döyüşlərdə itkin düşüb. Qardaşım Murovun 22 düşman postunun alınmasında iştirak edib. Oktyabr 6-sında düşman postu 951 yüksəliyində qəhrəmancasına şəhid olub. Bir qardaş kimi ondan fəxr edəyim, həmişə. Fərid Teymurovun nəşi 2021-ci il yanvarın 2-sində tapılıb və doğulduğu kənddə dəfn edilib. Allah bütün şəhidlərə rəhmət eləsin, qazilərə şəfa versin. Mən oğlumdan həmişə fəxr eləmişəm, indi də fəxr eləyəm. Mənim oğlum kəşfiyyatçı idi, 057-nin kəşfiyyatçısı idi. Kəlbəcərin alınmasında, mübariz postunun alınmasında, Talış kəndin alınmasında, Suqovuşan Ağdərə döyüşlərində axırıncı dəfə yəni orada şəhid olub. Ailə üzvləri, eləcə də kənd sakinləri Fərid Teymurovu torpaqlarımızın ərazi bütövlüyü uğrunda canından keçən igid oğullardan biri kimi minnətdarlıqla xatırlayırlar. Heç zamanda unutmayacaqlar. Onun vətən müharibəsindəki xidmətləri dövlət tərəfindən də yüksək qiymətləndirilib. Ölümündən sonra vətən uğrunda igidliyə görə medalları ilə təltif olunub. Günay Bünyadzadə, Şahin Həsənov, Lalə Məmmədova, ATV Xəbər.